Salam, axşamınız xeyir olsun, əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan ikinci videomuzun çəkilişinə başlamışıq. Hal-hazırda biz Vidadi Əmini marketindəyik. Bugün bizim hesabımıza daimi maddi yardım göndərən qardaşımız Arxangelski şəhərindən Ucarlı qardaş 2000 rubl vəsait göndərib. Qardaş qeyd edib ki, onun 1000 rubluna Rəsmiyə xalanın övladları üçün ərzaq məhsulları alarsan, yerdə qalan 1000 rubl isə Sadiq balamızın müalicəsinə sərf edərsiniz. İnşallah indi buradan biz ərzaq məhsulları alıb aparıb rəsmi xaliyə çatdıracağıq. Hal-hazırda satıcı qardaşımız Vidadi Əminin övladı bizim kameranın arxasındadır. Qardaş çəkilişə düşmək istəmir. Onun üçün də onun işini bugün Rafiq qardaşımız edəcək. Rafiq qardaş, axşamın xeyir olsun. Axşamın. Necəsən? Nə var, nə yox? Çox sağ ol. Vəziyyətin zadan əziz qardaş. Yavaş-yavaş yaşayırıq da. İzləyicilərimiz yazır ki, Rafiq siz bizi, niyə Rafiq bizdən uzaq gedir? Niyə biz Rafiqi görə bilmirik? Valla Rafiq izləyici bunu tələb edir. İstəyir ki, Rafiqi hər gün ekranlarda görsün. Onu hər təbə edəmişəm. Birinci, hər biri salamlayıram. Allah hamısının canı sağ olasın. İş yox, güc yox. Yəni, fikirləşirəm yenə belə boş-boşuna maşına oturub gəzməyində yeri var ki. Yəni, haradasa kömək lazımsa gedib kömək eləyim. Yoxsa elə belə hara gedim, mən neyiniyim? Bilib-bilib gündə verməsən, gel bizə, oturaq orada, heç olmasa bir çay içəyək, həmi sənin də vaxtın xoş olsun, həmi bir... Necə deyəm? Çalışaram, arada gəlib görsün. İnşallah. Deməli, Rafiq qardaş, bizə 1 kilo supersun yağı ver, zəhmət olmasa. Harbi. Dur ayağa, deyəcəm yerlərin. Hə, bax bu, bu supersun yağımız. 1 kilo, 100 qram çempion çayı ver, Rafiq. Çempion çayı. 100 qramlıqdan, ay yaşa. 1 kilo qənd verir Rafiq, arxanda da. O pesoqdur, elə onu da verir, düyü pesoq. Bundan verin. Ay, sağ ol. Şəkər tozu verir Rafiq. Bunlar nədir? Bunlar nə gələcək? Və, vəli, ver, ver. Sonra Rafiq, de qənd. Sağ tərəfinə bax, zəhmət olun, sağ. Sağ, sağ, sağ tərəfinə Rafiq. Stolun o yüzünə. Hə, oldu. Ay, sağ ol. Rafiq, bir dənə duz ver, xamırda qatmağa. Ay, sağ ol. Deməli, Rafiq qardaş. Deməli. Bircə saniyə. Mərcimə ver, qreska ver. Düzdür, izləyicilərimiz hər dəfə bunu alanda bizi tənqid edir. Ancaq dəyəri qardaşlar. Valla, bəli. Kətdə, yəni, yeyilən yeməklərdən ən çox istifadə olunan yeməklərdir. Bərkisini ver, mərcimə. Bu verdiyində o nədir? O qreskadır. Hərindəkini də ver. Hə. Deməli, Elçin, sən buradan qiymətləri deyinəm, qardaş. Bəs nədir bunlar? Gözlə də, 26 manat, təxminən 27 manatlıq ərzaq məhsul eləyir. Bir dənə ilə aralıdan bunlar hesablar. Elçin, deyirsən, kalkulator götür deyək. $18.60. Deməli, bir az da uşaqların əlindən şirniyyatdan verdi, kokalardan. Özün yox çəkməyəyim, narahat olma. 18.60 elədi. Hə, 2 manatlıq şirniyyat verir. Gəlsin, onu 1 manat 40 qəpiliyə eləsən. 20 manat oldu. Müştərilərini yola sal. Bax, bunlar yox, torbaya qabaq. Ölmü nəfərsən, vəziyyət sən. Afqaz məlum nəfərsən. Baxsan məlum. Hə. Elmir, oğlu nəfərdir? Yaxşı çoxdur. Yeriyə bilir? Hə, yeriyə. Allah şəfasını versin. Hə, Elçin 20 manat elədi. İndi bizə, deməli, yerdə qalır 6 manat. 7 manat deyək də. 7 manat. 5 manatlıq kartoşka ver, 2 manatlıq soğan. Şeyhlər. Özü salafan deyər, Rafiq qardaş. Verdin uşaqla, frenkləri yola saldın. Salam, Nizat, necəsən, nə var? Sağ ol,
Axşamınız xeyir. Axşamınız xeyir olsun. Xoş gəlmisiniz. Rəsmi xanım, sağ olun, sağ olun. Necəsiniz? Nə var, nə yox? Sağ olun, şükür Allah. Vəziyyətiniz, adınız? Şükür Allaha, yaxşıyıq. Axşamınız xeyir. Axşamınız xeyir, sən də xoş gəlmisiniz. Deməli, Rəsmi xanım, gecənin gözəl çağında sizi narahat etməkdən məqsədimiz daimə sizin evinizə ərzaq məhsullarının alınmasına vəsait göndərən ucarlı qardaşımız bu gün də bizim hesabımıza vəsait göndəribdir ki, Rəsmi xanımın övladları üçün ərzaq məhsulları alıb apararsan, bu körpələr nədənsə körüb çəkməsinlər. Allah canını sağ eləsin, Allah uzasın başından köysün. Amin, inşallah. Allah mənim bu yaşayan qardaşımın da canını sağ eləsin. Amin. Anasına can sağlığı versin, atasına rəhmət eləsin. Mənim qardaşımın da. Yandı. Can sağlığı, anana tənək can sağlığı, Allah balanı saxlasın, Allah hamı qızını uzasın başından köysün. Allah balanı müşbətləsin. Amin, amin. Ayrı vəziyyət sizə nə xeyirlər, Rəsmi xala. Evdə, eşikdə. Biraz vaxtım olmur, gec-gec gəlirəm. Ümumi vəziyyət nədir evdə? Şükür. Dolanışığınız. Şükür. Allahın böyük gününə şükür. Allahın böyük gününə şükür. İşə gedirsiniz gündəlik? Gedirik, hə. Soğan alaqdır. Yox, kökə gedirik. Uşaqlarla gedirsən? Hə, qızla gedirəm, hə. Güneydə bir təxminən Rəsmi xala nə qədər? Elə bir yaxşı kökü olanda yığıram, pis olanda yığa bilmirəm. Yaxşı olanda misal nə qədər qazanmaq olur? Elə bir yığıram, 6-sını yığırıq, yaxşı olanda 7-sini yığıram, 8-sini yığıram. Olmayanda 6-sını yığıram, 5-sini yığıram. Balaca içim məsələsi. Hə, da köylər var ki, belə-belə çıxır, xırda-xırda. Eləsinə var ki, yekə çıxır, o bizə sərf eləyir, xırda kökü yığa bilmirəm. Meşoğun içə idi bəs? Bir modelli qəpiyə. Ucuz, bir modelli qəpiyə. Bu gün yığsın maksimum 7. Hə. Meşoq bu da eləyir 10 manat əlinə gətirir. Yəni düşəndə balaca yerə lap yeyir. Vallahi balaca meşoq yığa bilmir. Bəs məğara təndirə çörək bişirə bilmirsən sən? Bişirirəm. Çörək bişirə bilirsən. Bax, sabah günü sabah, günü sabah. Qonşun Rəhman ki var. Bax Rəhman sağlığına qismət indi inşallah yaxın günlərdə pekarla istifadəyə verəcək. Təndir çörəyimiş. Mən də deyərəm, problem deyil. Bax bu dəqiqədə zəng et deyərəm. Çəkilişdən sonra mən də əlaqə saxlayacağam. Amma olar ki, mənim yadımdan çıxa bilər. Qonşundur oradan sabahların günü sabah addı ora mən də onsa deyəcəm. İndi 5 günə, 10 günə işə salacaq. Gündə ən azından bir 10 manat verəcək, bir 2 çörək də verəcək. Yəni kökə gedib ailəlikcə o zulumu çəkdiyinizi gündə 2 saatlıq işdir də, 2 saatda bişir. Hə. Gedib 10 manatını alarsan 2 dənə çörək. Səhv deyirəm Rafi? Yox, işləmək lazımdır. Yəni bu evdə oturmaqla evdə oturmaqla qonşu gətirsə bir maf verəsən özün. Yenə özüm gedirəm bax qət çay qulu çıxardıram. Yəni hava canları sağ olsun. Mərhaba. Bir qarnaş, bir qarın toqquşu olmasın, işləyibsə göndərir, işlə deyirəm. Göndərirlər, yəni o deməkdir, bu davam edəcəkdir. Yəni bu ssenari axırda gedəsi deyil. Yəni elə bir şərait yaratsın, yəni xətlə getdin, inşallah da özün qazanarsın. Ha, Allah şükür, Cəfər də işləyir. Usta dedi ki, Cəfəri heç bax yanımdan kənara qoymayacağam. O günü 15 manatda Cəfər işləyir. Allah bərəkət versin. Allah ona da bərəkət versin. Görsən bax Rəsmi xala, adi məsələ bax işləyirsiz, soruşuram evdə nə var, desən hər şey var. Hər şey var. Bəli, hərəkət olanda işığın da pulunu kesmişəm. Allah canını sağ eləsin. İndən belə elə bilən bir 2 ay işlətməyə işığınız olacaq. İnşallah. Allahın köməyi. Lalə, nətərdi vəziyyət? Yaxşı. İlyas sox desən? Hay. İlyas sox desən? Yox. Niyə? Hə? Mən deyirəm, Cəfər yatmış olar, yormaqdır. Yox, simirdim. Hə, evdə simirdim? Hə. Heç nə. Allah, Allah haqqı. Qurana and olsun, bir Allah şahiddir, ürəyimə çox şey keçir. Valla, ürəyimə çox şey keçir. Nə bilim, Allaha qurban olum. Allah özü kömək olsun. Sizin bir hamam tişə, sizə bir hamam tişə verə bilsək. Ən gözəl iş olar Allah olsa. Usta ilə danışmışıq, yəni Cəfər bilmirəm, evdə deyir, demir. Əsəd usta ilə danışmışıq. Mən də and olsun Allaha kömək eləyəcəm Rəsmi xala. Hörgüsü pulsuz olacaq. Usta özü hörəcək. Materialına da əlimdən gələni kömək edəcəm. Allah köməyim olsun. Yavaş. Elə belə oradan baxırlar ki, məsələsin, qardaşlar görürlər ki, bunlar işləyir. Yəni çörək pulu qazanmağa qabiliyyətləri var. İşləyirlər, onlar da fərəhlənib nəsə istəyirlər ki, bir yerini eləsinlər. Yox, şükür Allaha özümüz gedirəm, qızla gedirəm. Qəndimizdə, çayımızdə, qatomuzda, soğanımızda da çıxardırıq. Allah yol yalmazaq, eləsin. Allah məsələn, uzaların başlarından töksün. Mən də bilirəm ki, onlar nə zulümlə qazanırlar.
Mən özüm kökü qazanda, mən əlimi belə-belə qoyuqa-qoyuqa eləyirəm. Onlar bilmirəm ki, onlar da göndərdilər. Düzdür. Hələ onlar işte tiyarada, biz kət yerində. Çətindir. Hə, bənə. Belə, Rəsmə xala. Yorğunsunuz, çox vaxtınızı almaq istəmirəm. Gecəniz xeyrə qalsın, şirin ağzından. Dəyərli qardaşlar, əziz böyük ailə üzvlərimiz, bugünə olan ikinci videomuzun çəkilişini yekunlaşdırmaq istəyirəm. Deməli, bugün biz, əziz izləyicilər, Sadiq balamızın atası Tahir qardaşımız üçün 500 manat pul yola saldıq. Tahir qardaş Bakıya, deməli, Sadiq balaya yola salacaq. Və 500 rubl daimə bizim hesabımıza maddi yardım göndərən Habil qardaşımız bugün Şəhliyar qardaşın övladı üçün 500 rubl göndərib ki, sabah uşaq üçün nəsə alıb hədiyə verərsiniz. Allah o qardaşın ümumən hər birinin canını sağ eləsin. Allah ömürlərini uzun eləsin. Bəzi dostlar, bəzi insanlar vallahi belə işlərdən danışsa daha gözəl olar. Nəinki şərt bölməsində mərci supunu müzakirəyə çıxartmaq. Yəni, əgər siz də nəsə bazarsınızsa, siz də bazardığınızı edin. Söhbət o deyil ki, vəsait göndərəsiniz, digər insanlardan fərqlənəsiniz. Ən azından orada nə isə biz bilmiriksə, nə isə məsləhət bilirsinizsə, orada onu yazın, biz izri də. Yoxsa oturub orada boş-boş mərcimə supul belə getdi, nə bilim, nə belə getdi, niyə qapısının töyüğünü kəsib suya yedirdim. Ay insan, ay necə deyim, yazıq. Sən nə bilirsən biz suya nə yedirdirik, biz yerə nə yedirdiksə onun hamısını çəkib göstərməliyik ki, sən baxasan, oradan qiymət verəsən. Sağ olsun, çox salih insanlara mən təşəkkür edirəm ki, elə o insanlara öz biz əvəzdən, bizim adımıza cavablarını yazıqdılar. Yəni, baxın, görün, bax, bugün görsünüz, Arxangelskidən qardaş tez-tez məsələn yardım göndərir. Yəni, qardaş bacarır bunu, bunu edir. Bacarmırsa da əgər, imkanı yoxdursa da, heç orada durub lazımsız söz də yazmır. Siz də yazmayın da, güya onu yazanda nə olur ki? Sən onu yazırsan, mən sabah yenə mərcimə supu verəcəm, bir üçün yenə mərcimə supu verəcəm. Güya sən onu yazanda mən fikrimi mən yenə çəkinəcəm. Yəni, boş-boşuna özünüzü yormayın. İnşallah bir gün mərcimə supu da olar, bir gün kəvaf da olar. Bax, oğlun işləyir, bəlkə nəsə bir narazı gəlir. Yeməklə, işməklə, bağlı sən bir Allah. Allah eləməsin, yox. Həməsə gəlib deyibdir ki, mən mama öyüdə də ətə pişirəndə deyirəm, amma mən ət pişirmə öyüdə. Mən evsələmə gəldə yeməkdən ətə dönmüşəm, mən deyirəm. Amma olsun, Allah rəhmət olsun. Halal, halal, xoşlar olsun. Hə. Gündə 5 dəfə şirniyyatla, bax, bizi yaradan Allah haqqı. Şirniyyatla çayları olur. Bax, mərcimə supunda, bəzi bəlkə də insanlar elə fikirləşir ki, mərcimə supu, bax, o yeməyin özü adı ətlə pişir də, yəni bu ətlə pişən yeməkdir. Adamı Allah gülməyə gəlir, utanır adam bunu müzakirə çıxırmaq, ancaq oxuyuram, adam həmi gülməyə gəlir, həmi... Yəni, deyir ki, mama, sən mərciyə ət tullamışsan, deyirəm, ata, mərcinin ətini ətər tulluyurlar, deyir, mama, get, deyir, xala gilə, o saat ki, bilsin ki, mərcin içində çəkilmiş ət də tökürlər. Deyirəm, ata, mən mərci supu pişirəm, ət də tulluyuram, deyir, yox. O, heylə pişirir. Bir də, əziz izləyicilər, bax, bu gecəni yaradan uca Allaha and içirəm. Biz, deməli, bir dəfə ustalarımıza, qapını ört, səhvə qədənam. Qapını ört, qapını ört. Bir dəfə mərcimə supu verdi, bax, bizi yaradan Allaha ustaları özləri bizdən xahiş edir ki, bax, bu yeməyə bizə tez-tez pişirin. Dəyişmək olsun. Onsuz da, biz səhər-səhər olanda, Rafiq, Səhər-səhər olanda ustalara evdən deyirik ki, usta, bax, günortaya nə pişirək? Ustalar deyir, nə ürəyini istəyir, pişirir. Daşdan yumuşan nə var, pişirir. Ustalar özün nədir, onsuz da bizə o yeməyə pişirir. Dolma olmasın, bozbaş olsun. Bozbaş olmasın, kotlet olsun. Usta özü deyir ki, bunu pişirir. Bu səhər-səhərdə, bax, evdə yemək pişəndə ustalardan soruşdu ki, usta, bax, günortaya sizə nə pişirək? Əsəd usta deyir ki, sən Allah bizə mərcimə supu, o günkü supdan pişirin, mərcimə supu. Yox, yəndir ki, bu cəfərin də xoşu gəlir. Özləri tələb edir. İlhamə xala gəlir də, o qədər ət yeməyə gündəri pişirildi ki, axırda Əsəd daha deyir ki, qədəm, bu gün ortaya da kartuşa qızardı. Yəni, özləri istəyəcəsə dəyişir yox. Yox, mən bəzən, bax, orada, məsələn, orada normal insanlar yazır ki, ustaya, məsələn, daş qaldırır, əziyyət çəkir, yəni sulu yemək biraz bir saatə acıdır. Onu mən başa düşürəm.
Onsuz da biz bu əti, bir kilo əti hər gün məsələn bir öyünə bir dəfə usta yemək yeyir, bir kilo ət yeyilir. Bunu ya mərcidə verdin, ya digər yeməkdə. Yemək yeyir səni bir dəfə. Amma ustanın öz seçimidir. İndi biz davamlı sənin şiriyyətində olur da bu süfrədə. Şimdi və bunun nəsə yoluna qoyurlar. Allahın da olsun gündə 5 dəfə. 5 dəfə şirniyyat. Bax, badnosla paxlavası, tortu, şəkər burası. Yox, gəlir məşə deyir. Həm məşə. Arada bax, Cəfərdən sonra göyərti ilə pendir. Bu, abetdən, günortadan sonraki olur, saat 4-5 arası. 4-5 arası, qəşək pendirdir, doyğadır, göyərtidir. Bax, o günlərim gedib 2 rulon kalpası almışam. Ustalara elə belə, yəni baş qatmağa. Yeyib, yeyib, bir saatdan sonra da evinə gedir. İndi Allaha şükür, bizim valla nəyimizdə olmasa, bizim həmişə süfrəmiz bol olur. And olsun Allaha bol olur. Biz heç nəfə, heç vaxt süfrədən qaldı ki, töyox cücəyə, töyox cücəni yazırlar ki, yoxa çıxardı qardaş. Töyox cücəmiz gündəlik kəsilir, lazım olanda kəsilir. Bizim indi qonaqlarımız da olur, gələnimiz, gedənimiz olur. Bir də ustalara meşasılıq, səsküy eləməsini deyə salmışıq pəyyə. Onsuz da çox qalmayıbdır. Yəni hərəsindən 5 dənə, 3 dənə qalıb. Töyox məhliyə boşlayanda məhlədə nə yiyir ki, heç nə yoxdur. Qara torpaqdır. Nəysə, Allah hər hamısının canını sağ eləsin. Hamısının canını sağ eləsin. Amma elə biraz, heç olmasa bu fikir yazanda, bizi də yəqə bir fikirləşib yazsa daha yaxşı olar da. Nə olar ki? Rəsmi xalanın uşaqlarına pomidor alırdıq, ona danışırdılar. Ay kişinin oğlu. Moskvadan pul göndər ki, o yetimlərə pomidor xiyar alaq var. Oradan yazırlar ki, pomidor xiyarı nəyə alırsan? Geçsin, şoraba qoysun, yesin. Nə isə? Mənim şorabası yoxdur. Mən şoraba qoymamışam. Yoxdur şoraba. Mədirər, salatı, soğan, qarım, çörəyi ondan yeyirlər. Oldu. Gecəniz xeyirə qalsın. Rəsmi xala, Allah sizləri qalsın inşallah. Gedək, Rafiq qardaş. Deməli, dəyərli qardaşlar, əziz izləyicilər, Sadiq balamıza sonuncu 500 rublu Şəmkirli Noruz balan adından göndərilibdi. Bugün biz Sadiq balamıza növbəti 500 manatı yola sallıq. Allah göndərən qardaşların hər birinin canını sağ eləsin. Dua edən insanların Allah canını sağ eləsin. İnşallah. Ümid edirik ki, dəyərli qardaşlar, yaxın günlərdə Sadiq balamızı biz tam sağlam görəcəyik. İnşallah. Allah bütün o göndərən qardaşların hər birinin canını sağ eləsin. Onların hər birinə qurban olum. Qərib ölkədədirlər. Onlar, mən nə deyəcəyimi sözüm də bilmirəm. Allah onların hər birinə razı olsun. Sadiqin sevinci həddi-hüddü yoxdur. Allah onların köməyində olsun. Sadiqi ki, bizi dəstək oldular, bizi kömək oldular. Allah da onlara kömək olsun. Allah da onların üstəyər olsun. Allah qazançların bol eləsin. Amin, inşallah. Çox sağ olun. Siz də gözəl qardaş. Əziyyət çəksiniz. Bu günləri sizin sahənizdə Sadiq balamız əyəqət oldu. İnşallah. Allah hər birinizin canını sağ eləsin. Amin, inşallah. Allah min əvəzini versin. Bu pulun da onların canını sağ eləsin, ömrünü uzun eləsin. Çox sağ ol. Oldu Tahir qardaşım. Çox sağ ol. Allah yolunu açıq eləsin. Allah Sadiq balamıza şəfa versin. Amin inşallah. Sağ ol.